İndi isə çox qədim bir yurt yerindən danışacağıq. O yer ki, tarixindən qədim daş əmək alətləri, yaşı min ili ötən palıd ağaclarının kölgəsinə itib batan qəbirsanlıq və el arasında Torpaqqala adlanan şəhər yerini xəbər verir. Söhbət Zaqatala rayonunun Yengiyan kəndindən gedir. Zaqatala rayon mərkəzindən təxminən 25-30 kilometr aralıda yerli sakinlərin qanıq adlandırdığı Alazan çayının yaxınlığında yerləşən Yengiyan kəndi özünə məxsusluğu ilə seçilir. Yurtsevər və soykökünə bağlı kənd sakinləri tarixini və qədim milli adət-ənənələrini yaşatmağa çalışırlar. Badiyyə muzeyi kənd cəmatının dəstəyi ilə yaratmışıq. Onlar təsəffat işlərini gördüyü zaman tapmış qədim adətləri götürüb də təhrif etmişlər. Bizə çalışmış bunu muzey şəklində istifadə edərək, cəmata göstərək, gələn qonaqlara göstərək. Elin yaddaşında Torpaqqala kimi qalan qədim yaşayış məskənindən tapılan daş alətlər və saxsı qablar buranın çox qədim yaşayış yeri olduğunun sübutudur. Torpaqqala tapıntıları içində daş balta, daş alətlər bunu sübut edir ki, kəndimiz daş dövrünə aiddir. Yerdən tapılan saxsıların bizə antik dövrdən bəri burada çox ciddi bir yaşayışın, çox böyük bir sivilizasiyanın olduğunu göstərir və sakinlərdən aldığımız məlumata görə şəhərin 3 giriş qapısının olduğu, hətta Sovet dövrünün ilk mərhələlərində də o giriş qapıların yolun üzərindəki nəzarətçi məntəqələrin olduğu bildirilirdi. Kənd sakinləri Yengiyan kəndinin qədim türk tayfalarının yaşayış yerinin olduğuna inanırlar. Kəndin adının özünə məxsus adət-ənənələrinin və ləhcələrinin də bəzi türk tayfalarından gəldiyini deyirlər. Yengiyan sözü Yengihun adından götürülübdü. Yengi basılmaz, Hun isə türk tayfaları olubdu. Yəni bizim ləhcəmizlə əlaqədar olaraq Türkiyədə bəzi bölgələrdə eyni ləhcəmizlə danışırlar və bütün bizim adətlərimiz, ənələrimiz həmişə bir-birinə uyğun gəlir. Tarixən əkinçiliklə, maldarlıqla məşğul olan kənd olub və tarixi araşdırmalar zamanı müxtəlif alimlərin bu tərəfə gəlib apardıqları araşdırmalar zamanı hətta bu yerlərdə tüp qəbirlər belə tapıblar, bu yerlərdə daş alətlər tapıblar. Həm sakinlər, həm də tarixçilər bütün bu ərazinin daha ciddi araşdırılmasına ehtiyac olduğunu deyirlər. Hacı Ömər İsayev, Saidə Tayaz qızı, İlkin Mirzəyev, Şəlalə Qaşırınova, ATV Xəbər, Zaqatala.